Salam alaykum, aragmatik kanalına xoş gəlmisiniz. Bu matematik bir playlistinin 66-cı videosudur. Bəli, biz e, modul dəyərin ikinci özəlliyi ilə davam eləyirik. Deməli, canalıcı nöqtə burasıdır. Modul x, məsələn, modul 5 nəyə bərabərdir? Elə 5-ə bərabərdir, doğrudurmu? Gördüyünüz kimi çıxdı. Amma modul -5 nəyə bərabərdir? 5-ə bərabərdir. Yəni olduğu kimi çıxmadı. E, necə çıxdı? O zaman bura diqqət eləyirik. Deməli, modul x bərabərdir nəyə? x-ə. Nə vaxt? Əgər x 0-dan böyük və ya 0-a bərabərdirsə Model |x| = -x nə vaxt? Əgər x 0-dan çıxırsa. Məsələn, alıştırma olsun deyə, | -5 |. x burada x-in yerində -5 durur. Mənfik -5 0-dan çıxıb ədəddir. O zaman bunun qarşısına bir dəfə mənfi atılacaq. Olacaq mənfik, mənfik -(-5), o da eləyəcək nə? 5. x müsbət desə, zətn bura müsbət. x mənfi desəm, mənfi evranda yenə müsbət eləyəcək. Deməli, burada məlum oldu ki, moduldan heç vaxt da mənfi çıxmaz, müsbət və ya 0-dır bu ifadə. Bəli, onda burada bir neçə alışdırması var, onlara diqqət eləyək. Modul y y-yə e bərabərdir. Niyə? Çünki y 0-dan nədir? Böyükdür. Modul x - xdir. Səbəb? Çünki x mənfidir. Mənfidirsə qarşısına mənfi atıb çıxardırıq ki, müsbət olsun. Modul -y. y-nin yirik. özü müsbət olduğuna görə -y mənfidir. -y mənfolduna mənfə görə onun qabına bir dənə atacağam, mənfi atacağam. Mənfi mənfi y o da nəyi verəcək? y-i verəcək. x-in özü mənfidir. x-in özü mənfolduna görə mod -x cürə, mənfəx, müsbətdir. -x müsbət olduğuna görə olduğu kimi çıxır. -x dəyə çıxmalıdır x kiçik çıxılsa nəyə görək x y-dən daha kiçikdir o zaman x-y mənfidir mənfi desək qabaqına mənfi atarıq onlar -x-y biz öyrənmişdik ki -x-y elə nə deməkdir y-x demək y, y x-dən böyük olduğuna görə y-x müsbət bir ifadədir müsbət olduğuna görə olduğu kimi çıxacaqdır bəli ilk sualdan başlayaq deyir x 0-dan kiçikdir x 0-dan kiçikdirsə modul x nədir qarşısına mənfi atıb çıxardadım. X mənfi olduğuna görə qabağına mənfi atadım. Olacaq mənfi x. O zaman -x - 3x. O da nəyə bərabərdir? -4x-a bərabərdir. Bəli. İndi baxırıq 2-ci suala. X -2-dən kiçikdir, doğrudurmu? Hər tərəfin üzərinə 2 gəlin. Hər tərəfin üzərinə 2 gəlsəm nə olaram? 2+x < 0. Deməli bu ifadə mənfi ifadədir. Mənfi də səni yəzəcək, qarşısına mənfi atacağam. Olacaq mənfi mötərizə mutlaq olmalıdır. Elə bir modul mötərizəyə çevrilir. -2+x Ötərzənə də atanda -2 -x dəyə cavaba çatar. Bəli, 5-ci suala baxırıq. x 1-dən böyükdür. 1-dən 1-dən böyük bir ədəd çıxsa mənfi ədəd alaram, düzdürmü? 1-dən məsələn 2 çıxsam mənfi. O zaman 1 - x mənfidir. Yəni 0-dan kiçikdir. Mənfi olduğuna görə qarşısına mənfi atazıyam. 1 - x-in qabarına mənfi atsam x - 1-ə çevrilir. x + 2 müsbət ədəd olduğuna görə olduğu kimi çıxacaq. O zaman cavab x - 1 + x + 2 x-dən x-i topladıq. 2x + 1 dəyə həmən cavabımızı aldık. Valik 7-ci suala baxırıq. 1 < y < z. x y-dən kiçik olduğuna görə x - y nə olacaqdı? Mənfi olacaqdı. Mənfi olduğuna görə qabağa mənfi atıb çıxardacağam. O zaman y, y, x - y = olsaq y - x daha sonra z-in özü x-dən böyük olduğuna görə z-x müsbət bir ifadədir. Müsbət olduğuna görə moduldan olduğu kimi çıxarar. Modul z-x bərabər olacaq elə nəyə z-x-ə. Bu ifadənin cəmi isə aydındır ki, x+y+z-2x eyniləyər. Bəli. Eee, 2-x-3y. X-in özü zaten y-dən kiçikdir. Aydınlıq ki, 3y-dən daha da kiçik olacaqdı. O zaman x-3y necə ifadədə? Mənfi ifadədə. Mənfi olduğuna görə bunun qabağına nə atarıq? Mənfi atarıq. O zaman bu 3y - x dəyə moduldan çıxar. Plus. Modul mənfi x. x-in özü mənfi ədədd olduğuuna görə -x müsbətdir. Baxın x 0-dan kiçikdirsə, diqqət edin, yəni, x 0-dan kiçikdirsə -x 0-dan nədir? Böyükdür. x -x müsbət bir ədədd olduğuuna görə moduldan olduğu kimi çıxacaq. Olacaq elə -x. y-nin özü müsbət ədəddir. O zaman mənfi -y mənfidir. -y -mənfədə. mənfi olduğu üçün qabağına bir dənə mənfi atara mənfi mənfi y müsbət də y dəyə də də moduldan çıxar. O zaman cavab olar 3y - x + -x + -y. Bəli, bunu da açanda olacaqdır 3y - x - x - y. O da eləyəcək 2y - 2x. Bəli. A 0-dan, o da B-dən kiçikdir. A B-dən kiçikdir. A B-dən kiçik olduğuna görə a - b ifadəsi mənfi ifadədir. Bu ifadə mənfi olduğuna görə moduldan onun qabağına bir dərəcə mənfi ətab çıxardacağıq. O zaman o b - a deyə çıxacaq. 2a - b eyni sözləri bunun içində sərf eləyə bilərik. Bu da tam tərsinə b - b - b - 2a kimi çıxacaq. B-nin özü müsbət ədəddir. O zaman mənfi b mənfidir. O zaman onun qabağına mənfi atarq o da b kimi çıxacaq. O zaman cavab nədir? b - a + b - 2a - b minus b plus b-a aparar, cavab olar b-3. Yəni sonuncu sualdayıq. X y-dən kiçikdir. O zaman x-y mənfi ədəddir. Mənfi desə qabaqna mənfi atıb çıxarırıq. y-x deyə çıxaracağıq. Z müsbət ədəd olduğuna görə moduldan olduğu kimi çıxacaq. X-in özü mənfidir, amma -x müsbət. Ona görə -x olduğu kimi çıxacaq. x-sə y daha z-dən kiçik ədəddir. O zaman bu z-x-y deyə çıxacaq. Diqqət eləyirsinizsə mütləq baxın burada mötərizə yazmağa gərək duymadım yaza da bilərdim çünki mənfi yoxdur amma mənfi varsa mütləq mötərizələri də yazmaq məcburiyyətindəsiniz o zaman mötərizələri açaq y - x + d + x - d + y bəli o zaman -d + d aparar -x + x da aparar qəriyə qalır y + y o da nəyə görə 2y eləyə bəli bu bizim 66-cı videomuz ol sonuncu sual idi gələn videolarda görüşənə də eş sağol